Torpaq su ilə yoğurulanda palçıq, qanla yoğurulanda vətən olub deyiblər. 30 il övlad həsrəti, övlad adısı və onun nə vaxtsa qayıdaraq doğmalarına qovuşmağının həsrətində olan Tamilla ananın hələ də gözləri yollardadır. Vətəni canından artıq sevərək, torpağı yolunda canını qurban edən Ürfətin qısa və mənalı ömür yolu bugün şərəfli bir səhifənin ilk abzasında qeyd olunur. Söhbət ömrünün gənc yaşlarında şəhidlik məqamına ucalmış Goranboy rayonunun Dəyirmanlar kənd sakini Ülfət Yaqub oğlu Məhərrəmovdan gedir. Mədəniyyət sahəsində çalışan əməkdaşlar öz adət-ənənələrinə sadiq qalaraq bugün şəhid Ülfət Məhərrəmovun ailəsini ziyarət etdilər. Gəncə Regional Mədəniyyət İdarəsi Goranboy rayon Mədəniyyət Mərkəzinin Dəyirmanlar kənd mədəniyyət evinin təşkilatçılığı ilə 1-ci Qarabağ müharibəsi zamanı şəhid olmuş Ülfət Yaqub oğlu Məhərrəmovun ailəsini ziyarət etdilər. Keçirilən görüşdə rayon mədəniyyət mərkəzinin əməkdaşı Elçin Tağıyev, Dəyirmanlar kənd mədəniyyət evinin kollektivi, Dəyirmanlar kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi Daşqın Həsənov və şahidin ailə üzvləri iştirak etmişdir. İlk öncə torpaqlarımızın azadlığı uğrunda canlarından keçərək şəhidlik zirvəsinə ucalmış İgid oğullarımızın əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Keçirilən görüşü giriş sözü ilə açan rayon mədəniyyət mərkəzinin əməkdaşı Lahiyə rəhbəri Elçin Tağıyev, şəhid Ülfət Məhərrəmovun ailəsinə Gəncə Regional Mədəniyyət İdarəsinin rəisi Vasif Cənnətovun adından dərin hüzünlə başsağlığı vermiş, şəhidimizə uca Allahdan rəhmət, ailəsinə səbirli olmağı bildirmişdir. Mədəniyyət sahəsində çalışan əməkdaşlar rayonumuzda şəhid və qazi ailələrini ziyarət edərək onlarla görüşlər keçirdi. Bildiririk ki, 44 günlük vətən müharibəsi zamanı Müzəffər Ailə Başkomandan İlham Əliyev cənablarının dəmir yumruq əməliyyatı, Şanlı Azərbaycan ordusunun qüdrəti əziz şəhidlərimizin qanı canı hesabına torpaqlarımız düşmən tapdağından azad edildi. Azadlığımıza qovuşan Azərbaycan xalqı qələbə sevincini yaşadı. Bu qələbə sevincini bizlərə yaşadan şanlı Azərbaycan ordusuna və ordumuzun önündə dayanaraq öz müdrik siyasəti ilə Qarabağ Azərbaycandır və nida kəlmələrini bizlərə yaşadan Müzəffər Ailə Başkomandan İlham Əliyev cənablarına minnətdarıq. Bildiririk ki, 1-ci Qarabağ müharibəsi dönəmində hakimiyyətsizliyin, ordu quruculuğunun olmaması torpaqlarımızın işğalına səbəb oldu. Əli silahsız igid oğullarımız şəhid oldular. Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlişi müasir Azərbaycanın qurucusu və banisi olduğu kimi müasir Azərbaycanda ordu quruculuğunun da əsasını qoydu. Ulu Öndərin axıra çatıra bilmədiyi layiqli siyasətin uğurlu davamçısı möhtərəm Prezidentimiz İlham Əliyev cənabları ata vəsihətini yerinə yetirərək 28-30 illik həsrətimizə son qoydu. Bugün şəhid ailələrinə dövlətimiz tərəfindən yüksək diqqət və qayğı göstərilir. Sizlərin sosial problemlərinizin həlli istiqamətində uğurlu addımlar atılır deyə layihə rəhbəri Elçin Tağıyev bildirmişdir. Şəhid qardaşı Üzeyir Məhərrəmov qardaşının qısa və şərəfli döyüş yolu haqqında geniş məlumat verdi. Onun qorxmazlığı, igidliyi və cəsurluğu döyüş yolunda düşmənin bağrını yarmasından başladı. Qardaşımın simasında bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Prezidentimiz var olsun ki, vətən müharibəsində bu oğullarımızın da qisasını aldılar. Bayrağımız indi azad olunmuş ərazilərdə dalğalanır deyə şəhid qardaşı Üzeyir Məhərrəmov bildirmişdir. Görüşdə çıxış edən Dəyirmanlar kənd Mədəniyyət evinin direktoru Sürəyya Quliyeva kollektivi adından şəhid ailəsinə başsağlığı verərək onlara səbirli olmaqlarını bildirmişdir. Dəyirmanlar kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi Daşqın Həsənov Goranboy rayonunda şəhid ailələrinə göstərilən diqqət və qayğıdan danışdı. Onların anım və mövlud günlərində məzarları ziyarət olunaraq problemlərinin həlli istiqamətində addımlar atılır. Biz rəhbər vəzifəli şəxslər bu kateqoriyadan olan ailələri ziyarət edib
onlara qayğı göstəririk. Bu gün Məhərrəmovlar ailəsi yalnız onun adını daşıyan balaca Ülfətin varlığı ilə fəxr edir. Ülfət Məhərrəmovun xatirəsinin əbədiləşdirilməsi məqsədi ilə Dəyirmanlar kənd tam orta məktəbi onun adını daşıyır. Şəhid ailəsinə təqdim etdiyimiz xatirə tablosu şəhid anasının sevincinə səbəb oldu. Şəhid anası Tamilla Məhərrəmova onlara göstərilən diqqət və qayğıya görə ölkə başçı cənab İlham Əliyevə, birinci vitse prezident Mehriban xanım Əliyeviyə sonsuz minnətdarlığını bildirdi. Eyni zamanda mədəniyyət sahəsində çalışan əməkdaşların şəhid ailələri ilə görüşlərin təşkil edilməsində yaradılmış şəraitə görə Gəncə Regional Mədəniyyət İdarəsinin rəisi Vasif Cənnətova ailə üzvləri adından təşəkkürünü bildirdi. Allah bütün şəhidlərimizə rəhmət eləsin.